Salam Fəxri, çox sağ ol. Təşəkkür edirəm, dəvətimi qəbul etdin və hal-hazırda buradasan. Bizə biraz özünü təqdim edə bilərsən mi? Adım Fəxridir, Varşavada yaşayıram, Visa şirkətində hal-hazırda çalışıram, software engineer olaraq. Həmçinin də magistratura təhsil alıram, computer science-lə oxuyuram. İkinci kursdayam. Bu qədər. Özüm haqqında bilmədim. Bəs niyə Polşa? Bəs niyə Polşa? Daha asandı gəlmək əslində ona görə. Aha. Ona görə gəldim, amma gələndən sonra yəni pis deyil yəni məncə o qədər də. Yəni baxırdım, mənim ətrafımda çox insan var. Hərə bir misal üçün işdə işləyir də, yəni bəziləri mənim kimi developerdirlər, bəziləri necə deyim artıq 10 ildir burada yaşayırlar, nə bilim bəziləri kuryer işləyirlər və s. Hər yerdə fərqli olduğu üçün hər an biraz, yəni biraz işdən və buradakı, yəni bəziləri ailəlidirlər, bəziləri şey. Məsələn, onlardan asılı olaraq dəyişir, amma məsələn mən gördüyüm qədər, yəni o qədər də pis deyil. Yəni gələcək üçün bilmirəm, amma o qədər də pis deyil. Yəni gözləntilərim üzərindədir. Amma belə çox da yəni 10-da 10 deyil də, yəni yenə də. Siz deyirsə, bəs Azərbaycanda da developer sahəsindəydin, yoxsa bura gələndən sonra Mən bu Xəzərdə yönəldin? təhsil aldım. Xəzərdə təhsil alanda mən 3-4 dəfə xarici getmə şansım oldu. Nə bilim, birinci dəfə İtaliyaya qəbul almışdım, vizadan kəsilmişdim. Birinci kursuydum onda. Politecnico di Torino-ya qəbul olmuşdum. Lap ODTÜ vaxtı, şey, ODTÜ-ya qəbul olmuşdum şey vaxtı. Göstəndə imtahan Hı vermişdim. hı. Oradan da TGDK-dan 584 yığmışdım. O vaxtı Göstən 85-dən üzəri yığmışdım. Deyəsən 100 üzəri idi. Yadıma gəlmir çünki. Orada maddi biraz sıxıntılar yaşadım, o gedə bilmədim. Sonra hamısının bir iki dəfə Macarıstandan oldu, nə oldu və s. Ən axırda bak, beynime qoymuşdum ki, şu üçüncü kursda mən dedim getməliyəm də, yəni gəldim, bizim universitetdə dual degree proqram vardı, ora apply elədim. Portuqaliyaya gedəcəm, Braganza Universiteti, zat hər şey hazırdı, karantin gəldi, başladı. Mən də o ara dedim ki, online-da oxumuram. Neyirəm mən? Online oxumağı, online bir universitetdə gizli oxuyuram. Onda qalmış ki, dualda həm orada dərslər almasan, həm burada. Çünki bizim universitetin biraz proqramı fərqlidir. Yəni onlar deyir ki, sən bunu özün üçün oxuyursan da, yəni onu da oxu, bunu da oxumalısan da, yəni. Mən dedim ki, olmaz öyle şey yani. Əyləncəyinə şey olmuşdum. Mən bir müddət motivasiyamı düşmüşdüm və üçüncü kursdan da başlayaraq fərqli şirkətlərdə çalışmışdım. Mən ATL-də başladım, sonra Beynəlxalq Kapital. Sonra 2 il remote işlədim. Remote bazar Azərbaycanda zəifləyəndən sonra biraz şeydə qaldım, sıxıntıda qaldım. Sonra mən Kapitalda şöbə müdürümüzlə gedib söhbət eləmişdim, tribe liderimizlə. Dedim belə-belə də, yəni mən qalmaq istəmirəm, çıxıb getmək istəyirəm xaricə. İki iş bir arada apardım, sonra çıxdım oradan. İndi hal-hazırda vizadayım. Belə. Ha, süper. A, bir il olacaqdı. Onu da belə başa düşürəm ki, sən Bəli. Varşavadasan. Bəli. Bu bir ildə nə dəyişdi? Yəni nə idi, nə oldu, yoxsa dəyişmədi heç nə? Valla çox şey dəyişdi. Çünki belli başlı hobilərim dəyişdi. Yəni mən 17 yaşımda ilk hiking'imi eləmişdim. Şeydə Azərbaycanda o vaxtı Camping Azərbaycan var. Digər şeyler yox idi. 16-17 yaşımda. 11-ci sinif idim də, yəni başlayanda. Yəni və onu hardasa bir 7-8 il davam elədim də, yəni 25 yaşım olardı da, gəldiyim 24 yaşıma qədər davam eləmişdim. Ətrafımda cəmiyyət yarandı da, hamı səni tanıyır, sən bir Aha. belə insan tanıyırsan. Onlar kəsildi, yəni çünki uzaqdasınız da, yəni bir-birinizdən. Nə bilim, iş həyatında və s. görüşdüyün, takıldığın dostların və s. bunlar yığışdı. Bu biraz şey gəlməyə başladı da, mənə biraz bir müddət darıxdırıcı gəlməyə başladı. Amma sonra görürəm ki, yox, artıq burada da çevrə qurmağa başlayıram, nə bilim, fensinqə gedirəm qılınc oynatmaya, nə bilim, padelə gedirəm uşaqlarla və s. Baxıram ki, o burada da çevrə qurmaq olur. Əvvəl-əvvəl gələndə pis idim. İndi daha yaxşıyam əslində. Belə də yəni dəyişikliklər belə bir yönümlü olmur da, yəni çıxıntılı yəni Roller coaster kimi. Aysel, eynən. Bəs yaxşı, Fəxri, ora özünə aidlik hiss et, aid olduğunu hiss edirsən, aidlik hissi var, yoxsa özünü bir, necə deyim,
Turist kimi hissedeyim sən hələ də. Ha, turist kimi hiss eləmirəm. Hətta mənim dostlarım var 2 il burada qalan. Yolda gəzirik. Məpə baxırlar deyirəm ya. Komanda. Yəni insan məpə baxmaz da. Yəni 2 ildir yaşadığın yerdə məpə baxmazsan. 3 gün Madriddə getmişdi dostumuzla. Artıq dedi ki, evin yolun birinci kim tapsa da. Yəni dəhlisiz birbirimizi yönləndirirdi. O azanda mən onu. Belə belə 3 gün ərzində belə bir challenge qoymuşdu ki, Madriddə evimizi tapacağıqsa deməli hə bir şey də ibtidai cümə quruluşu genlerimizi Yaşamışız. yaşadırıq. İndi burada da yəni mesela her şeyi aslında yolun yordamını bilirəm. Yani artık mailime 5 güne cevap gelende it's okay, it's okay. Yani artık bunu biraz Azerbaycan'da ki başa öyle şey olar falan ki məsəbləşmirəm ama adli hissi son 2 aya kimi hatta mən derdim ki mən özümü heç belə yaxşı şey hiss eləmirdim, adaptasiya olmuş hiss eləmirdim. Son 2 ayda biraz daha rahat olmaya başlamışam. Belki biraz baxış budağından da olsun, belki biraz. Çünkü tək yaşamaq da var. Yani ben ne bir şey deyirəm, Bakıda evde tək kalmak isteyip depresi yaşamak isteyende de koymurdular. Dostlarım geldiler bizim eve yani. Olur o. Yani öyle bir şey olmur yani. Burada öyle değil. Burada çağırsan da abi ne olursunuz gelin. Yok da öyle bir şey yani. Yok da yani. Mesela şu Fahri iki ülkede de iş tecrübesi olan biri olarak yani hansı mənfi mi müsbətlərin görürsən? Çox detallara girmədən təbii ki. Mən deyərdim ki, əslində eynə hamam söylədim uşaqların səsi gəlir bağlı Yo, ben işitmirəm. voice cancellation var demək. Deməli, mən Azərbaycanda da işləyəndə fikirləşirdim ki, 100% xarici superdir da, yəni amma elə şey yoxdur da, yəni gəlsən görsən ki, sən bir dəqiqə vizanı işləyirəm, 4 dənə böyük timi var. İkisi Amerika'da, biri Polşa'da, biri Hindistan'da. Bəzən olur Hindistan'dan kimdənsə mitingə girməliyim, səhər 8-də girəm. Bəzən olur axşam hansısa bir Amerika'da olan birinə mitingə girməliyim, axşam 8-də girəm və bu mənim vaxtımı çox alır da. Və mən deyə bilmərəm ki, qardaş, bu belə olmur da. Yəni mən bütün günümü sizə ayıra bilmərəm. Okey, arada istirahət verməyimi önərə bilərsiniz ama yəni mən həyatımın 1-2 saatinə kimi tapım, kimi deyim ki, 6-dan sonra yox. Günümün o 3-4 arasında bir kofe içəyəm. Yani bunu deyə bilmirəm də bir insana. Bunu biraz şey var. Yani gördüm ki, yox o qədər də vaxt anlayışlı zat da deyillər. Yani heç xaricilər də vəsait. Başqa məsələlərə gələndə əslində mən Azərbaycanda sırf development sahəsində yani kod base-in daha təmiz olduğunu görəndə, yani clean kod anlayışlarıdır, yani vəsait bunlara daha çox önəm verilir. Hətta mən deyərdim ki, Azərbaycanda daha yaxşıdır. Bir dənə müsbət tərəf nədir? Biraz şey yoxdur da, yəni necə deyim? Məndə olmayıb bu çox, yəni ətrafımdakı dostlarım olub belə alçaltmaq, biraz özünü bizim həddindən artıq yaxın hiss eləmək, pərdəsiz danışan Azərbaycanlı insanlar var. Sərhədsiz. Hə, əsgərlikdə bir sən nə olurdu? Yəni əsgərlikdə olmamısan, bilmirsən kimisindən girişib bir oğlanı necə deyim, taciz eləmək mental olaraq. Belə şeylər var idi. Burada yoxdu yani. Çox dərini getmədin dedin ama getdim yani. Yani belə şeylər yoxdu yani. Hamı bilir ki, hamı professionaldır. Yani ben bir insanın söylemek isteyende de yani dear mister falan diye bir cümlenin girişip sen artık başa düşürsen ki o yüngül Əsəbi de sevişler. sənə. İngilizce sevişler de. Bəs yaxşı, sən indi software developersan, ya hal-hazırda bu ən prime-də olan iş sahələrindən biridir də belə desək. Və belə bir sosial mediada da belə bir anlayış var ki, əgər sən developersansa və yaxud da ki, IT üzrə bir professionalsansa, iş tapmağın daha asandır. Hətta Azərbaycandan da iş tapıb rahat gələ bilərsən. Yəni, küçədə çıxıb developer axtarırlar. Həqiqətən elədirmi? Valla 2021'de ben remote işleyirdim. Ben sen mi danıştım? Onda 2 tane remote işim vardı. Yani paralel işleyirdim ve yaxşı pul kazanırdım da. Mis Azerbaycan'da da her şeyimi kurmuşum. Evim var. O vaxt maşınım da vardı. Satmamıştım. Buraya gelmemiştim galiba. Her şey var. Şey dedim yani dedim yeme içme tercihim de çok çıkmıyor. Evde daha çok yiyorum. Çölde yemeği adam değilim. Yani burada özümde de evde pişirirəm 6-7 dənəsini qoyuram şeyə xalı həftə içi fırladıram da özüm.
nə demək istəyirdim? Yəni xərcim də çox çıxmırdı. Mənə EPAM-dan təklif gəldi. Təklif Hı-hı. də yəni 2021-də, yəni bundan mən elə bir 2023-də gəlməmişdən 2 il qabaq. 3000 dedilər mənə. 2009 dedilər daha çox, net dedikləri yanında. Hı-hı. Dollarla da belə mən dedim ki, yox da, yəni bu nədir? Dur, versənsə Bu normal. videoya Ha, dedim versənsə normal pul verdi. Bu nədir zan? Onlar sonra dedilər 3-2. Dedim ya, uşaq oynamır da, yəni bu belə artım olmaz. Yəni bu bir dəfə belə getdi. Xarici ölkə, təkcə Polşa, Rumıniya və Slovakiya təklif gəldi. Ən yaxşı maaş təklifi mən Qətərdən gəlmişdi. 8K dollar gəldi. Mən də bir ara fikirləşdim ki, gedim. Sonra dedim ki, yox, kondisionerli otellərdə yaşamaq istəmirəm də. Yəni çıxım bir Avropa görüm, yəni bəlkə Derdini 40 plus. seviyorum. Dedim 40 plus qarınlı bir dayda olsam, dedim bəlkə. Sonra bir şey oldu Bakıda. Bir gün bir qızla deytə çıxacaqdım. Aha. Maşınla gedəndə probkada qaldım. O probka mən life changing oldu. Da belə yəni prosto pis oldum ki, yəni bu nədir də? Yəni mən 2-3 saat qaldım orada, yəni xacı hərəkət eləyə bilmədim, əzməyə çalışdım mən vəsə. Neyse, uzun sözün qısası Azərbaycan nəqliyyatı vəsaitdir, görəndən sonra fikirləşdim ki, mən çıxmaq istəyirəm buradan, bu pul məsələsi də deyil. Yəni demək istədiyim, bizim sahədə maaş elə olur ki, bəzən yüksək olan yerlər var, amma orada məsələn yaşam xərcləri bahadır. Və ona görə Azərbaycandan daha çox remote işləmək daha çox sərf eləyir. Amma həyat, istədiyin həyatı yaşaya bilmək, yəni o olmur da. Yəni ona görə məcbursan biraz, pul birinci planda deyil, bunu anlayandan sonra əsas pul olmayan həyatla bağlı şeylərə geçirsən önəm verməyə. Bir də bir şey demək istəyirdim, iş tapmaqla bağlı. Əvvəllər relocate eləyən şirkətlər çox idi, amma aşağı maaşla eləyirdilər də. Mən dedim ki, mən dar vəziyyətimdə oldu ki, bura gələndə ama daha yüksək bir şey tutabilirsen. Mesela benim dostlarım bir çoxunda karta papırtasında vesaire kömeleyen şirketlerin verdiği maaşı bakıram. Yani tamam da, yani etmeyin bunu abi. Yani bu köleliğe kaytmıyor. Teknofeodalizm yaratmıyor burada yani. Yani belə belə eləyən şirketler var. Yani bilmirəm. Ben o çektiğim video kimi bilmiyorum. Bilmirəm. Mən iş tap mənə yazma. Orada iş tapa bilərəm suallarını vermeyeyim. Sana da yakin ki Çok gelir yaxşı. çok gelen. Mən çox Sen tüm bir dostuma kömək elədim, gəldi iş falan tapdı. İndi əlaqə saxlamır məndən, yəni heç, yəni heç yadına düşmürəm yəni. Belədir yəni. Çünki başa düşürəm ki, okey. İnsanlar bəzən istifadə eləyə bilirlər, amma biraz aynen. dərk eləmirəm bəzən bəzi şeyləri. Ben size yaxşı et Azerbaycan tut darıxmırsan. Yani Azerbaycan'dan çıkma sebeplerini az çok dedin. Bir Aa. ilde darıxdığın anlar olmuyor. A, təbii ki ailəmiz üçün cüzi olaraq darıxırıq. Cüzi ama yani. Dostlarım üçün vəsair belə bəzən belə bir his gəlir. Məsəl o bir şeye düşür də, yəni bizim beyin onu şeyden silir. Yaddaşdan silir. O ona oxşar bir an yaşandı. Məsələn yadıma düşür ki, belə bir şey var idi. Sən Azərbaycanda restoranlar bilirsən də, səhərə qədər işləyən restoranlar var. Üçə qədər, nə bilim, çayxanalar var və s. Mən demirəm, bunlar çox super belə elit bir şeylərdi. Mən bunlardan həzz alırdım. Amma misal üçün bunu elədiyim vaxtlar olurdu. Keçən gün bir şey oldu. Prosto saat 2 üçə qədər belə qaldım da. Çünki normalda Polşada hər şey onda bağlanır və s. Yəni belə kafelər, zatlar bağlanır. Sən də belə qalsın ki, abi nə yapayım da yani. Ya ne yapayım yani, gidecek yerimiz yok yani, niye okey gelirsen belə. En çok da kışta ben depresiye düşürdüm, ketezi geldi ya, burada ben kışa geldim aslında yani. Ya bir ay sonra kış başladı, bir 5-6 ayda gitti kış, bitmiyordu. Özde hava da tezgar alır. Yani birazdan havalı saatler de çekilecek. En çok yaxşı tarifi mənim bir dostum elədi, dedi ki mən gec uyanan biriydim, 11'de 12'de uyanırdım, 2'de de gün batırdı, mən güneşle temasım 2 saat. O da güneş de değil, hava bilsen de şey ol, tutkun Bomboz. olur. Mən elə bildim ki, bu mənə belə təsir edir. Özümə dedim ki, fəxri, you will adapt it falan. Adaptasiya olacaqsan deyirəm. Ama bir palyaq burada bir
Taksiye oturdum. Bir palyaq bir qaqaş mənə dedi ki, sarı açkilərdən məsləhət görürəm dedi sənə. Arxaya çönüb mənə verdi. Bax deyir, belə daha cool görsənir. 30 illik palyaq mənə deyir sarı açkı tax, belə daha cool görsənir. Yəni orada anladım ki, bunun adaptasiyanla heç ilgisi yoxdur. Burada o Həqiqətən. şeylərə VR taxılan kimi nəsə taxıb özü belə əyləndirməlisən. Azərbaycanla da arıxmaq məsələsini dediğim kimi bəzən olur. Ama yani geriye dönüp bakanda yani ciddi sebeplerim vardı gelmişim de. Yani mesela 16-17 yaşında kartı çıksaydım belki bu kadar tutarlı olmazdım. Belki daha tez yani gibi kaydardım yani. Çünkü 16-17 yaşında hem çetinliklerde özümlülüğün az olur. Hem de ki yani xaricdə tutunabilmək bacarıqlarını azdım. İnciniyeringi bu qədər yaxşı bilmirdim. İngilis dilini bu qədər yaxşı bilmirdim və s. Yəni bir çox şeylər. Yəni nə bilim, məncə doğru zaman və doğru vaxta gəlmişəm kimi. Ən azından özümün doğru zamanında Poşan neyi sevirsen? yəni. Çünkü poşanı biraz şeylirler. Yani yeməklərini çox sevirəm. Belə süper yeməklər var. Ölürəm de o jürek için. Tabii hangi ki değilsen yoksa Zarafat edirəm. Yeməklərini kinaye. apartılla. Yeməklərini apartılla. Hatta yemek pişirme bacarıqları yok diye böyle. Yani ben bir defa dostum getirmiştim eve. Şey, onda yani seher de böyle seher vaktiydi. Böyle prosto pomidor yumurta pişirdim. Adam böyle pomidor yumurta böyle bak. Ki o neyse o. Yani, kendime istediğim yemeklerini sevmiyorum ama sevdiğim tarafı bu safe değiller. En çok böyle şeyler budur. Yani ki Güvenli ha, İspanya'da, İtalya'daki kimin tanıdığını kucaklayıp gezmirsen bu da bir yaxşı bir şeydir. Sizde Azerbaycan'dan o kadar böyle safe tip cahitten, təhlükəsizlik cahitten problem yaşadığını düşünmürüm Azerbaycan'da ama yani diğer Avrupa ölkələrində baxanda mesela ben Berlin'e getdim. Ora baxanda yani daha yaxşıdır yani. Bence esas safety'dir. Bir, ben Varşova'da bəzi şeyler beğenmirdim. İndi daha beğenmeye başlıyorum. Müsbətini görmeye başlıyorum. Yani, hamı çok yaxşı idman edir. Hamı çok fitti yani. Hamı demeyeyim ama büyük bir kısım insan. Yani, mesela ben kaçırıyorum seherler. Görürüm ki ne kadar insan kaçır. Sen doğru, sen doğru birbirimize diye diye gelir yani. Bakıyorum ki ha, idman edilen insanların bir community'si var. Orada koşulmak olur. Farklı zövkleri olan. Çünkü Bakı'da ben farklı zövkü olan tapamıyorum yani. Hamının zövkü eynidir. Hamının problemleri eynidir. Hansı oğlanla söhbət eləm? Abi heç nə, ipotekaya girişdim. İnşallah evi alsam evlənəcəm falan. Yəni hamının yəni həyatı yazılmış bir kitab kimidir. Yəni gedirik yəni. Sonumuz nereye? İnşallah ya. Bu yəni burada mı yox? Fərqli insanlar tanıyırsan. Bu biraz xoşuma gəlir yəni. Bir daha palyaq da deyil. Fərqli insanlar da var yəni. Fərqli fərqli. Rəngarəngliyi var bir burada biraz. O zaten sana katılıram. Yani bizde hakikaten hobi diye anlayış çok yoktu. Ya ona boş zaman etkisi için bakıyorlar. Yani eğer o sana pul kazandırmırsa boş şeydi o. Özünde bir de necə, özünde məxsusluq da yoxdur. Mesela atıram, biri paylaşdı Instagram'daki, mən mesela səyahət blogeriyam. Tam səyahət bloqeri olacaq. Biri başladı. Aha. Sen mən hiking'i başladığında biz hiking'i adam tapmırdık. De o kamping Azerbaycan'da xariciler zatlar çoxsu gəldi. BP'nin işçiləriydi vəsait gələnlər idi çoxsuları. Biz belə Azerbaycan'da 3-4 nəfər falan idi. Sonra başladı belə Azerbaycan'dan da bəzi insanlar belə Dağçılıq Federasiyasından qoşulanlar, eləyənlər. Sonra tam belə party organization'a çevrildi, texnofestləri və s. Mən baxdım ki, hə, bizdə bu gedərdi. Zaten yani kim təbiəti təbiət olduğuna görə sevər. Yani quşlar belə texnofestdə məncə şey olur da, belə qaçırlar. Bizimki Aynen. orada kamp qurub dayanırlar. Bunları görəndə başladım, yani gördüm o da bozulmaya başladı. Yani özünə məxsusluq yoxdur. Biz şey qatırıq, yani oyun qatırıq hər şeyin içərisində. Yani bir toylarımız necədir? Böyle girişirlər, ne bileyim, Bomba durum. heç eşidə bilmirsən. Bu adamlar həqiqətən xoşbəxtdimi? Yəni belə bir birinci ortamda survive edirsən də. Yəni çox mən hiç gəlir. Pis edir. Dehşet. Sevdim bu videonu. Özümü çox pis edir. Döyəcəklər. Bəs Bakı üçün kaş ki Bakıda olsaydım dediğim bir anım var bu bir ilde. Yoksa iyi ki buradayım. Biraz bəzi şeyler biraz o məşğuliyyətlerimden sevindirir məni.
Sən bəzi şeylər üçün biraz çaba sərf etsən, deyirəm də məsələn, idman dostları tapmaq, gym buddy tapmaq, nə bilim, fərqli-fərqli treninglər, biraz fərqli eventlərə gedirsən, fərqli öz istədiyin tipli adamlar tapmaq biraz vaxt alır. Amma orada da yəni bəzi şeylər var, xırda da yəni darıxıram hərdən. Yəni dostlarım olsun, görüşdüyüm, zaman keçirdiyim. Məsələn, bəzən bir problemim olur, onu bölüşə bildiyim adam yoxdur da, məsələn, burada çox. Buram Bakıda kimdənsə əlaqə saxlayım, hələ də dərdim ondan bölüşüm. Amma hərdən burada da yəni yavaş-yavaş yaranır. Yəni kimdənsə bölüşə bildiyim problemlərim və s. Amma yəni belə kəskin dərəcədə yəni iki şey Azərbaycanla bağlı zaten sevirəm. Bir yeməkləri, bir də ki musiqilərimizdir. Yəni o da ki 6-7 dənə şey gətirmişəm özümdən. Vinil gətirmişəm özümdən. Burada şey almışam. Onun adı nədir, mən də bilmirəm. Bilirəm hemen adını unuttum. Neyse onu da bilərəm bunu. MP3'de satırlar. Biz de o. Unuttum. Gramofon. Gramofon. Aldım. Onları zaten şey edirəm. Yeməkteki özüm şey edirəm. Yani iki daha esas sevdiğim şey vardı. Onlar da var. Yani bu kadar yani. Bence böyle çok abartılı derecede sevdiğim bir şey yok idi Bakı'nın bağlı. İnteqrasiya necə oldu? Yəni məsələn ətrafında indi polyaklar daha çoxdur, yoxsa Azərbaycanlılar? Çünki Varşavada bildiyim qədərilə daha çoxdur da Azərbaycanlılar. Həm paytaxtdır, həm də oradakı community daha genişdir. Mən gəldiyimdə biraz səs-küydən bezmişdim. Özüm vurdum yalnızlığa. Başladım burada biraz intervyulara hazırlaşdım. Çox şirkətin intervyusuna getdim. Hətta təsdiq edəndə biraz qudurğanlıq elədim. Bir çox şirkətə reject verdim. Dedim ki, istəmirəm də mən seçəcəm daha bu qədər mən seçici olacağam falan. Gəldim. Sonra bir iş tapdım. Son etapda anlaşmadıq. Sonra noyabrın 20-sində oktyabr 1-i gəlmişdi. Noyabrın 20-sində istədiyim işi tapdım. Məsələn 10 gün sonra da dekabrın 1-ində işə başladım. Gəldim bura hardasa 2 ayda demək olar kiməsə görüşmürdüm. Sonra mənim Hamburqda yaşayan bir dostum vardı. O dedi ki, mənim qardaşım Varşavada yaşayır. O da 1 il onlar köçüb. Onunla ən çox belə görüşüb söhbət elədiyim insan olurdu. Belə başqa bir kimsə yox. Sonra ya zaman zaman işdən oradan buradan vəsait bir iki nəfərlə ama ara bir yani çok da belə misal üçün biraz foreigner meetup falan olurdu ora gedirdim oradan bir neçə insanla tanış olup bir kofe içmeye falan gedirdim. Xaricilərlə bağlı bir belə bir problem var. Adamdan misal üçün bugün bir dostum var ona yazmışam. Adam mənə deyir ki 25-dən sonra boş olacağım. Yani adamlarda belə bir şey var. Yani Azərbaycan bir dostumdan zəng gəlib abi 2 saata çıxıram. Gəl görüşək vəsait. Bu yoxdur yani. 25-dən sonra yani. Yani bir Ayarlanırsın ki, danışacaktım her unuttum. şeye, her güne bir planı var. Yani ne danışacaktım unuttum. Yani palyaklar da çok maraqlı insan değil adeten çoxsu mən gördüklərim. Ben vizada işleyen tanışlarımda hamısı xaricilərdir. Daha maraqlı insanlardır. Daha böyle hayat doludular. Bir de bəzi tanıdıklarım var Polşadan. Onlardan da misal üçün biraz oxşar problemləri var da Azərbaycanda misal üçün nə bilim 20 yanvar faciəsi və s. bizim aldığımız travmalar vardı sağ olsunlar. Onlarda da travmalar var. Bu yaşama instinktləri yüksək olan insanlarla anlaşabilirsiniz siz aradasa. Çünki yaşama içgüdüsü olan insanlar misal daha atıram daha çox işləmək istəyir, daha çox produktiv olmağa çalışır. Yəni onda o duyğular var da. Elə insan da var ki, onda o duyğular yoxdur da. Məsəl üçün, Avropada yan yiyim, yan yatsın kimi bir şey də var da. Yəni, bəncə bu açıqdır yəni. Ona görə zaten xaricdən çox insanı eksport eləyirlər ölkəyə. İstərsən əsl mənasında. Ya bu. Bəncə. Bilmədim. Çox. Bəs yaxşı suallarıma bax. Ha, geri dönmək, gələcək planlarım. 5 il sonra özünü harada görürsən? Geri dönmək yoxsa başqa bir ölkə, yoxsa Başka bir Polşa, hələ ölkə. ki sən. Başka bir ölkə. Daha yaxşı ölkə. Ne bileyim. Daha yaxşı ölkə, yani şey cəhətdən. Biraz daha belə, burada miqrantlar çoxaldı biraz. Yani məncə ona Çox görə. alıb, dəhşət çox alıb. PRC misal üçün çox çətin. Mən yanvarın 5-inin gözləyirəm. Yani niyə bu qədər gözləməliyəm yani? Mən dedilər ki, postla göndərəcəksən, cavab gələcək 2-3 aya maksimum. Gəldi iyulun 4-ünə appointment. Vizam bitirdi. Özdə tərsliyindən qoymadılar ki, sonradan onu birinci case-i cancel edib appointment götürəm. Elə də qoymadılar.
Hər şey o qədər çətinləşdiriblər. Çox qəliz gedən bir proses var. Bu welcoming ortam deyil də, yəni həqiqətən. Bəzi şeylər başa düşə bilmirsən. Yəni saxtakarlıq da çoxalır da miqrantın olduğu yerdə. Yəqin ki bunu da bilirsən. Vəkillər misalın çoxsun. Bir ara çıxdı, bir ara çıxdı Dons da adı şeylə türklərdə, türklərlə əsas pulla viza vermək söhbəti filan. Türklərdə çox olur. Mən burada bir taksi vardı. Yəni onunla söhbət eləmişdim. Mən taksidə çox gəlib gedirəm deyə çox belə kommunikasiya qururuq da. Bir türk qaqaş Yunanıstan vizası ilə Polşaya gəlib, Varşavada oturma müraciət eləməyib, gedib Vroslavda müraciət eləyib. Yəni türksən, Yunanıstan turist vizası ilə Polşaya gəlirsən, orada oturma müraciət eləyirsən. Yəni mən işim var, oxuyuram, İkisi de resmidir. Yanlarım eşinden beri gözlerim. Adam benden daha önce fingerprint verip. Yani beynimde şey var. Yani tam diyor ki Avrupa kanunlar süper işidir. Yok yani öyle bir şeyler yok. Bürokrasi çok zehre tükendi burada. Bank sistemi 6 yıl berbat. yaşamış biri olarak değilim. Bank sistemi çok berbattı misal için yani. Bank sistemleri. Pulu gönderdim. Pul gelip çatmadı. Komisyamı kaytarmadılar. Plus gaydan refund olunan puldan da komisyon tuttular. Üç defa şikayet yazdım. Şikayete bakan olmadı. Financial Ambassador var. Ona yazdım. O da almadı. Sağ olsun. Yani böyle böyle gidiyoruz. Orada 10 dakika sonra vaktiniz bitir orada. Ecel Aha. salma başladı. Diyelim son sualım galiba usta. Ben Fahri, kötü etmek isteyenlere sualım nedir? Bir sualım da hiç sorayım. Kötü etmek isteyenlere sözüm, Sözüm mesleğim. Baxır da niyə görə kötmək istəyirsiz? Yəni belə çox adam görürəm ki, bizdə pisdir, bizdə şeydir, yəni çünki onlar çox yaxşıdır da, yəni üzr istəyirəm, yəni Bir biraz trend olur. Bayağı dediğine bir şey olur. Bir trend olur indi kötmək. Ümumiyyətlə dünyada belə bir trend var. Hər şey Instagram'da istərdi. Hamı xoşbəxt, hamı happy. Bu şeydə də var yəni. Bizdə daha belə aşırıdır da. Yəni başqası evlənir, gedək biz də evlənək. Yəni belə eləyib evlənən nə qədər tanışım var. Bir həftə içində üçü evləndim. Yəni zarafat bir yana. Yəni bu xarici köçməkdə də deyə bilərəm. Yəni köçüb, yəni o trade-off məsələsidir. Yəni mən misal üçün, indi sözüm pis çıxmasın, ama fikirləşmişdim ki, mən bilirəm ki, artıq məsələn gedib bu sahədə iş tapa bilərəm, işləyə bilərəm. Ama bunu bilirdim deyə gəldim. Mən yəni bəzi insanlar görürəm ki, heç düşünmədən gəlirlər də. Sonra deyirlər ki, nə bilim burada ağır işləyirəm, nələtə gəlsin buranı, nə bilim. Onu bıraxıb belə abi, yəni sən özü, nə bilməm, izah eləmək istədiyim odur ki, yəni insanın özü o səviyyədə olmalıdır ki, xarici ölkədə də survive eləyə bilsin. Çünki bunlar da, yəni bizim heç ölkəmiz deyil, soyuqqanlı insanlardır. Qoysalar bizi heç kimin umurunda olmaz, polis... O ona maraqlı deyil. Heç də maraqlı deyil yəni. Hətta istəyər ki, təbii ki, özü səndən daha yaxşı yaşasın. Məncə bizi burada barındırmaq tək səbəbləri bizim o sahədə biliklərimizin yaxşı olmasıdır. Bizə ehtiyacları olmasıdır Kapitalist sistemdir, yani işçiye ihtiyacı var, sen de işini görürsen. yani. Aynen. Aynen. Sözün bəs məsləhətin gənc şey gəlməsinlər. Bəs bu məsələn şey gələnlərə nə deyirsən? Bakalavrla gələnlər, daha gənc yaşında gələnləri daha çox görürəm. Sən O. indi məsələn universitetdən sonra gəlmisən. Mən vallahi heç vaxt universitetdə ciddi alan bir uşaq olmamışam. Yəni təhsilim ilk bir ilində Xəzərdə mən başlayanda mənim bir dostum dedi, yəni o da 600 falan bal yığmışdı. Dedi gəldi, dedim imtahanlar qurtardı, vəsio, relax. Gəldim deri, yəni Xəzərdə də midterm və final var idi. Yəni yenə imtahan dedi, o da yəni həyat bu zibil bit. Birinci kursdan sonra başa düşdüm ki, hər gün ən yaxşımı eləyə bilmərəm də. Yəni burası necə eləməliyəm ki, keçməliyəm. Həyatımda bu məni akademisyen də olmayacağam. Necə eləyim ki, yəni ciddi bir iş görüm, pul qazana bilim. Çünki görürəm ki, elə uşaqlar var, məndən daha yaxşıdırlar bəzi şeylərdə. Atıram, adam Asperger qrup yoldaşım var. Mal kimi zillənir 7 saat, 8 saat, poposunu qoyur, oturur. Heç durmur da yəni. Adam heç nəyə başqa meyli yoxdur. Qızlar salam deyir, adam belə eləyir, yəni belə hətta belə deyir ki, yəni sağ ol da. Yəni adam heç nə distract eləmir də. Yəni
Onunla mücadilə apara bilmərəm. Nə baxdım ki, okey, yəni mən harda nədən mübarizə apara bilərəm, dedim, ha, okey, iş sahəsidir. Belə şeyə başladım yəni, IT-də başladım. Internshiplərlə və s. və s. Yəni biraz orada gördülər ki, artıq mən ikinci kursda, üçüncü kursda işləyəndə oradakı, çünki məndə şey vardı, kəsilmişdim. O vaxt 80 manat stipendiya verirdilər. Yanımda Yani, 100%. Qara gündə. 120 manat alan şey vardı. Əlaçı stipendiyası alan. Aha. Mən də partdaymışdım. 500 manat alıram. Adam məndən daha çox çalışır. Ama 120 manat. Mən də 500 manat falan. Yani böyle hərəkətlər falan deyirəm ona ki. Yani, yox da əsas work smart, not hard falan deyirəm ona. Yani plus da ki, kariyeranızın nə qədər tez başlamaq önəmlidir. Çünki şirkətlər gördüyüm qədər heç kim məndən soruşmur ki, yəni hansı, məsələn, viza məndən soruşmadı ki, hansı universiteti bitirmisən və yaxud da ki, Təcrübən var mı? Yani bu işi görə bilərsən. Google'un intervyusunda da oldum, Amazon'un intervyusunda oldum. Heç biri məndən soruşmadı yani onları ki, yani sən düz keçmədim. Ama yani hansı soru, heç biri soruşmadı yani. Belə. Çox sağ ol. Çox hoş söhbət oldu. Fəxri, sənə uğurlar həyatında. Başqa bir ölkəyə keçsən, yenə video çəkək. Hollanda'da istirəm orada çeker inşallah görəydim. İnşallah. Bir gün sonra comeback eləyəm. Okey. Oldu. Uğurlar sana. Çok sağ ol.